Tamamen. Sami. Selam.
Yaxşı, davam et, yoxlayaq. Aydın. Aydın. Ben buradayım müəllim. Səbinə. Buradayım. Nurlan. Bayram Uğursun. Burada. Kübra. Burada. Ergün Bəndiyev. Burada. Aliyev Ali. Aliyev Ali. Burada. Mikail. İmanov Ali. İmanov Ali. İsmailov Fidan. Ulan da buradaydı. Kim buradaydı? İmanov Ali. Fidan İsmailov. Abdülhafiz. Ağamir. Burada. Ləman Mehdiyeva. Ləman. Da. Məhərli Fidan. Burada. Aynur. Здесь. Güney. Burada. Müzdəli. Nurazadə Nəzrin. Burada. Aydan. Rüstəmova Nəzrin. Buradayım. Şamil. Burada. İsmail. Burada. Sevinç. Burada. Al. Azim. Burada. Yusuf. Fatime. Thomas. Burada ben. Rahide. Burada. Davut. Burada ben. Həm adım çəkdiniz? Bəli. Səhra. Burada. Nazlı. Buradayım mənim. Tacım. Demək, dərsdə iştirak edilmək şəxsləri dediyim, kimsə qoşulmuş ola bilər. Mikail, Abdülhafiz, Aydan, Yusif, Fatimə, Tacım.
Demek ki, bugünkü dersimiz sosial fəlsəfədə şəxsiyyət anlayışı ilə bağlıdır. Və yəni bu problem sosial fəlsəfədə insan anlayışı problemi ilə birlikdə onunla çulğalaşmış şəkildə öyrənilir. Ondan kənarda, onun hüdudlarından kənarda, yəni biz deməli bu anlayışı istifadə edə bilmirik, bu anlayış haqqında danışa bilmirik və əlbəttə ki, burada yəni fəlsəfədə həm İnsan şuurunun özündəki inkişafı nəticəsində meydana gəlmiş bir formada nəzərdən keçirilməsi haqqında biz danışırıq hər zaman və dərkələmə prosesində insan həm subyekt rolunu oynayır, həm də obyekt rolunu oynaya bilir. Yəni obyekt deyəndə isə biz burada bir qayda olaraq insanı 3 səviyyədə nəzərdən keçiririk. Bunlar insanın fərd kimi, fərdiyyət kimi və şəxsiyyət kimi nəzərdən keçirildiyi məqamları özündə ehtiva edir. Yəni məhz bu 3 deməli prizmada biz insana nəzər salırıq, onu qiymətləndiririk. Və insan problemi, yəni cəmiyyət problemi təbii ki, tərkibində öyrənilir və deyə bilərik ki, artıq qədim dövrdən etibarən biz görə bilirik ki, fəlsəfədə insan problemi məsələsi ön plana çıxır və qədim Yunan filosofu Kiniklər fəlsəfəsinin görkəmli nümayəndəsi olan deməli Sinoplu Diogen günün günorta çağı əlində fənər vasitəsilə belə deyək, şəhərin ortasında gəzirmiş və onu görən insanlar nə axtarırsan deyə soruşduqda insan axtarıram deyə cavab verirdi və əslində bu cavab ilk baxışdan nə qədər ironik görünsə də, nə qədər qəribə görünsə də təbii ki, yəni heç də sadə cavab deyil və burada Sinoplu müdrik hər gün yüzünü minni gördüyümüz gündəlik qayğılar içərisində burunuxan və eyni zamanda da hətta bəzən insan olduğunu ondan bir adı böyük hərflə yazıla biləcəyimiz bir insan axtarır. Yəni, burada insan sözü sadəcə hərfi mənada yox, mahiyyət etibarı üzrə işlənir. Yəni, burada özünü dərk edən bir insan axtardığını deyə bilərik Diogenin. Yəni, özünü dərk edən, öz mahiyyətini anlayan bir insan axtardığını qeyd edə bilirik. Kim xatırır, Kiniklər təlimin hansı xüsusiyyətləri var idi antik Yunan fəlsəfəsindən Diogenin nümayəndəsi olduğu Kiniklər təliminin? Kiniklər çox tərki dünya bir həyat yaşayırlar və dünya nemətlərinə uzaq qalmağa çalışırlar. Beləliklə, müdrikliyə çatacağına inanırdılar. Bunların az çox düşüncəsi bundan ibarət idi. Bir növ zahid həyatı yaşayırdılar. Bəli, harada seyredir. Yəni, Kinik sözü öz it mənasını ifadə edir. Yəni, onlar deyirdilər ki, yəni necə ki it dünya nemətlərindən tamamilə azaddır, yəni heç nədə gözü yoxdur, insan da məhz buna nail olmalıdır. Yəni burada əsas məqsəd dərin bir fəlsəfi nəzəriyyə yaratmaqdan ibarət deyil. Kiniklər də onlar xüsusi həyat tərzini əsaslandırmağa, yəni yoxsulluq, tənhalıq,
sərkərdanlıq bu cür həyat tərzini əsaslandırmağa və bu həyat tərzini şəxsi nümunədə sınaqdan çıxarmağa çalışırlar. Yəni sufi təlimin kliniklər təlimin əsas xüsusiyyəti məhz bundan ibarətdir. Yəni bu məqamları özündə ehtiva edir və klinik təlimin əsas bir sıra müddəaları var ki, birincisi yəni asosial azadlığın mütləqləşdirilməsidir. Yəni cəmiyyətdən kənarda azadlıq axtarışıdır. İkinci xüsusiyyəti könüllü səfillikdir, sosial əlaqələrin yoxluğudur, tənhalıqdır. Daha bir xüsusiyyəti daimi yaşayış yerinin olmamasıdır, sərkərdanlıqdır. Yəni onlar qeyd edirlər ki, insanın daimi yaşayış yerinin olması onu hər dəfə ora qayıtmağa məcbur edir. Bəzi insan artıq bir yerdən asılı hala gəlir və belə olduğu təqdirdə artıq insan hətta azad it kimi yox, başı boyunduruğa keçirilərək zəncirlə bir yerə bağlanmış iti xatırladır. Yəni belə it olmaqdan bəhs etmir kliniklər təlimi. Və daha bir yanaşma burada fiziki və mənəvi yoxsulluğun tərənnümüdür. Yəni ona görə ki, fiziki və mənəvi yoxsulluq insanı daha azad edə bilər və insan daha az şeyin qayğısını çəkməklə, yəni hardasa Nietzsche-nin fövqəli insandan müəyyən qədər yaxınlıq burada görə bilirik. Yəni təbiətlə daha yaxın əlaqələr haqqında bəhs olunur və bu mənada yəni insanın həm fiziki, həm də mənəvi yoxsulluğu tərənnüm edilir. Daha bir xüsusiyyəti ifrat asketizmdir. Elə bunu sinoplu Diogen öz nümunəsində görə bilirik ki, yəni bildiyimiz kimi Diogen cəmi bir əbası, bir çəlləyi var idi, bir də fincanı var idi. Hətta fincandan da sonra imtina edib görəndə ki, bir balaca uşaq ovucu vasitəsilə su içə bilir. Yəni dünya nemətlərinə minimal dərəcədə daha az bağlılıqdan bəhs edir kliniklər təlimi. İfrat asketizm dediyimiz kimi və daha bir yanaşma burada avtoritetlərin, nüfuzlu şəxslərin inkarıdır. Yəni onlar deyirlər ki, heç bir kəs insanın həyatı üzərində hökmdar olmamalıdır. Yəni heç kəsin mövqeyi nüfuz sahibi olmamalıdır. İnsan sadəcə öz həyatı ilə bağlı olan yanaşmaları, yəni bu təlimi qəbul edəndən sonra özü müəyyənləşdirməlidir. Və onlarda ümumiyyətlə vətənpərvərlik hissi yoxdur. Onlar deyirlər ki, yəni hər bir cəmiyyətdə bu cəmiyyətin qanunlarına yaşamaq lazım deyil. İnsan ümumi təbiətin, ümumi dünyanın qanunları üzrə yaşamalıdır. Yəni dövlətlər insanların azadlığını məhdudlaşdıraraq onları yalnız idarə etməyə çalışırlar və bunlar həmin o insanları qula çevirməyə çalışırlar. Yəni ona görə də onlar vətənpərvərlik hissi, yəni dövlətlərin əlində bir alətdir. Demək kliniklərin fikrincə və insanların məhz vətənpərvərlik hissi ilə demək öz maraqları naminə dövlətlər istifadə edirlər, onları müharibəyə göndərirlər və ona görə də onlar vətənpərvərlik hissi əvəzinə kosmopolitizm, yəni beynəlmiləsilik hissini tərənnüm edirlər və eyni zamanda burada diqqət, yəni kliniklər diqqəti insanın və cəmiyyətin qüsurlarına yönəltməkdən çəkinmirlər. Çəkinmirlər və yəni göstərirlər ki, cəmiyyətdə yaşayan insanların, dövlət tərəfindən formalaşdırılan insanların hansı qüsurları var və bu qüsurlar insanların şəxsi seçimlərinə hansı formada təsir edir. Yəni bunlar kliniklər fəlsəfəsinin xüsusiyyətləridir və bu xüsusiyyətləri biləndən sonra, yəni istər Diogeni, istər Antisfeni və digər kliniklər təliminin nümayəndələrini daha əhatəli şəkildə anlamaq mümkün olur və İnsan problemi ilə bağlı bir sıra suallar var fəlsəfədə. İnsanı insan edən nədir? İnsanı digər canlılardan fərqləndirən hansı xüsusiyyətlər var? İnsan həyatının və ölümünün mənası varmı? Fərd, fərdiyyət, şəxsiyyət anlayışları öz məzmunu etibarilə bir-birinə nə ilə fərqlənirlər? Onların mənası nədən ibarətdir? İnsanın mənşəyi haqqında biz nə bilirik və nəhayət əgər Maksim Qorkin insan haqqında maksiması, insan sözü necə də qürurlu səslənir fikri, bu fikri xatırlasaq, yəni nəyə görə insan qürurlu səslənir, bunu aydınlaşdırmaq lazımdır. Və ilk baxışda belə görsənə bilər ki, bu suallarla artıq ayrı-ayrı elmlər məşğul olur və burada fəlsəfəyə heç bir ehtiyac yoxdur və doğrudur ki, həqiqətən də fəlsəfədən çox-çox sonralar yaranmış bəzi elmlər fəlsəfənin tərkibində yetişərək ondan ayrılmış bəzi sahələr bu suallara cavab axtarışına məşğuldurlar. Yəni, bura psixologiyanı fərqləndirə bilərik, sosiologiyanı fərqləndirə bilərik, antropologiyanı fərqləndirə bilərik, fiziologiya, tibb və digər bir sıra elmləri ayıra bilərik ki, onlar insanın bu və digər aspektdən öyrənilməsi ilə məşğuldurlar və bunu təbii ki, fəlsəfədən daha detallı şəkildə həyata keçirirlər. Və əslində, yaradılmışın əşrəfi olan bir sirri-seyirli dünya kimi insanı nəzərdən keçirsək və yaxud ki,
Yani insanı bütün diğer varlıklardan farklanan şuurlu şekilde dünyanın dert edilen bir varlık kimi nezarda geçirsek, tabii ki yani heç bir elmdə biz deməli insanla bağlı suallara çox ümumi, yəni qəti cavablara rast gələ bilmirik. Yəni insanın nə olması sualına cavab tapa bilmirik məsələn. Və bu səbəbdən də fəlsəfənin insanı tədqiq eləməsi çox vacibdir. Yəni elmin hələ cavab verə bilmədiyi məsələlər var ki, insan niyə yaşamalıdır, insan həyatının mənası nədən ibarətdir. Bu suallara cavab verilməsi yönündə fəlsəfə məhz, belə deyək, bizə ehtiyac olur, bizə kömək edir. Və İmmanuel Kant vaxtı ilə deyirdi ki, deməli insanla bağlı üç məqam var ki, onlara məhz fəlsəfə cavab verməlidir. Bunlar mən nəyi bilə bilərəm, mən nəyi nə etməliyəm və mən nəyi nəyə ümid bəsləyə bilərəm demək suallarıdır və bu suallara cavab verəndən sonra artıq insan mən kiməm sualına, insan kimdir sualına cavab verə bilər. Və bu faktın özü insan probleminin nə qədər çox aspektli olduğunu, nə qədər çox şaxalı olduğunu təbii ki, bizə göstərən bir məqam qismində çıxış edir. Və belə deyək, yəni insanın bir mikrokosm kimi, kosmosun bir xırda hissəsi kimi nəzərdən keçirilməsi halında yəni, artıq biz görə bilirik ki, Yunanların, qədim Yunan filosofların fikirləri ilə desək, yəni hələ də aktuallığını, fəlsəfənin buna işıq salması hələ də öz aktuallığını saxlamaqdadır və hələ də yəni belə deyək, insanla bağlı bir çox suallara cavab verməməsi gətirib buna çıxarır ki, insanın fəlsəfə nöqteyi nəzərindən ayrıca öyrənilməsi yöndə bir elm, fəlsəfə antropologiya yaranır Max Scheler tərəfindən 19-20-ci əsrlərin kəsişməsində və insanı fəlsəfə nöqteyi nəzərindən daha detallı şəkildə öyrənməyə cəhd göstərir. Və insan haqqında da fəlsəfi düşüncələr ən müxtəlif çalarlarda və formalarda ikisini tapır ki, bu da ayrı-ayrı filosofların insan haqqında fəlsəfi təlimlərində yox, həm də fəlsəfə tarixinin müxtəlif mərhələlərinə aiddir və həmin bu mərhələlərə nəzər salsaq, bu fikirlər bizə daha aydın şəkildə bəyan olacaq və fəlsəfi fikir tarixində biz insan haqqında düşüncələrə nəzər salsaq, görə bilərik ki, fəlsəfə tarixinin hər bir mərhələsində, insan bəşəriyyətinin hər bir mərhələsində görə bilərik ki, deməli, filosoflar öz yaşadıqları təcrübəyə və yaşadıqları mədəniyyətə uyğun olaraq deməli, insan haqqında müxtəlif fikirlər irəli sürürlər, insan obrazının özünə məxsus şəkildə yaratmağa çalışırlar və qədim Yunan fəlsəfəsində insan öz-özlüyündə yaranmış bir varlıq kimi nəzərdən keçirilmir, insan mütləq nizam və eyni zamanda da kosmos kimi qavranılan müəyyən münasibətlər sistemində mövcud olur. İnsan özünün antik Yunan fəlsəfəsində təbii və sosial mühiti, qonşuları və dövlətlə, canlı və cansız əşyalarla, heyvanlarla və tanrılarla birlikdə vahid və bölünməz dünyada yaşayır. Hətta kosmos daxilində mövcud olan tanrılar insanlar üçün gerçək və ağır şəxslərdir və kosmos anlayışı insani məna kəsb edir qədim Yunan fəlsəfəsində, antik Yunan fəlsəfəsində və insan isə burada daha öncə dediyimiz kimi makrokosmos kimi götürülən kosmosun bir hissəciyi qismində, yəni mikrokosmos kimi nəzərdən keçirilir. Xatırlayırsa, hər dəfə qeyd edirik ki, kosmos məhz nizam anlayışını ifadə edir. Yəni, Yunanların fikrincə, bəşəriyyət xaosdan kosmosa doğru bir yol üzrə inkişaf eləyərək, deməli, həmin o nizamlı halını alır və burada insan bir, belə deyək, yəni canlı bir orqanizm kimi başa düşülür və özündə makrokosmosun elementlərini əks etdirən mikrokosmos olaraq qiymətləndirilir, nəzərdən keçirilir. Və millət fəlsəfəsində görə bilərik ki, insana dair baxışlar məhz bu yöndə özünü göstərir. Yəni, onlar hilozoistlər, yəni canlı və cansız arasında sərhədi inkar edirlər. Universumun hər şeyin canlı olmasını fərz edirlər. Yəni, hər yerin tanrılarla dolu olduğunu, hər şeyin canlı olduğunu iddia edirlər. Və fəlsəfənin mərkəzinə, fəlsəfənin predmetinə insanın gətirilməsi isə təbii ki, çox suallara təsadüf edir. Bu artıq bilavasitə deməli sofistlər təlimindən bağlıdır və sofistlər təlimində insanla bağlı şüarı məhz Protagor səsləndirir ki, insan hər şeyin ölçüsüdür və sofistlərin insan konsepsiyası bu mənada özündə
üç məqamı ehtiva edir və bunların birincisi bundan ibarət ki, burada fəzilət, xeyir və ədalət kimi əxlaqi fenomenlərin anlaşılmasına, dərk edilməsində müəyyən bir relyativizm var, müəyyən bir subyektivlik var. Relyativizm nədir, kim deyər? Relyativizm nisbilik demək, yəni hər şey nisbi xarakter daşıyır, heç bir mütləqlik yoxdur. Əslində bu termini böyük ihtimal ki, dəfələrlə ontologiya təlimində, ontologiyada keçmişsiniz, çünki həmin o mühadirələrdə dəfələrlə istifadə olunur, lakin yəqin qeyd eləməmişsiniz deyə xatırlamırsınız. İkinci sofistlərin təlimində, protokolun təlimində insanla bağlı cəhət bundan ibarət ki, burada varlıq probleminin həllində fəal insan ön plana çəkilir. Yəni sadəcə pasiv insan yox, burada söhbət fəal insandan, aktiv insandan gedir, onun fəaliyyəti ön plana çıxarılır və varlıq problemini məhz həmin bu insanın nöqteyi nəzərindən qiymətləndirməyə çalışır sosialistlər və buna görə də məhz fəzilətin, xeyrin, ədalətin bunların hamısının relyativist yanaşması, yəni nisbi yanaşması ön plana çıxarılır. Yəni bilir ki, bunlar insana nəzərən önəmlidir, insana nəzərən nisbidir. Yəni uzun müddət yağış görməmiş bir insan yağış görəndə sevindiyi kimi hər gün yağış və yaxud ildə yağışlı günlərin sayı çox olan şəhərdə yaşayan insan təbii ki, yağışı xoşlamır, çünki palçıq və yaxud kənd yerində yaşayan insan üçün palçıqdır bu, narahatlıqdır bu, paltarın çəkilənməsidir. Eyni ilə də necə ki, şimal dövlətlərində yaşayan insanlar üçün qar gündəlik həyatın bir tərkib hissəsidir. Azərbaycan kimi yerlərdə yaşayan insanlar üçün isə sevinç mənbəyidir. Yəni burada yenə də subyektivlik haqqında danışa bilərik, nisbilik haqqında danışa bilərik və yaxud da ki, hətta Azərbaycanda yaşayan insanlar üçün də kimin ki maşını var və qışa hazır deyil, onlar üçün də təbii ki, və yaxud da ki, soyuqdan qorunmağa paltar olmayan insanlar üçün də təbii ki, qar o qədər də öyrətən bir hal deyil. Yəni onlar üçün, sosialistlər üçün məhz insana nəzərəndir hər şey, həm xeyir, həm ədalət, həm fəzilət bunlar insanın onlara necə yanaşmasından asılı olaraq dəyişən məsələlərdir. Və nəhayət üçüncü prinsip, üçüncü yanaşma sofistlərin təlimində, burada nədən ibarətdir? Sofistlər idrak prosesini eksistensial bir məna ilə tamamlayırlar və həqiqətin eksistensial səciyyəsinə əsaslandırırlar. Yəni, həqiqətin məhz insan mövcudluğu üzərində qurulduğunu, insan mövcudluğunun bir parçası kimi nəzərdən keçirilməsinə dair fikirləri qeyd edirlər və bu onların təliminin əsas məqamlarını təşkil edir. Daha sonra qeyd edə bilərik ki, deməli, daha sonra qeyd edə bilərik ki, baxmayaraq ki, sofistlərin təlimində insan haqqında təlim bu qədər geniş formada işlənilir, lakin fəlsəfənin predmeti qismində insanın təsdiqlənməsi böyük ölçüdə məhz Sokratın adı ilə bağlıdır. Və hətta Friedrich Nietzsche buna görə Sokratı yəni tənqid edir ki, Sokrat sayəsində fəlsəfə təbiətdən uzaqlaşır, fəlsəfənin predmeti insan olur və bununla da fəlsəfə artıq bir səhv yola qədəm qoymuş olur Nietzsche-nin fikrincə və Sokrat üçün insanın daxili aləmi, insanın qəlbi, insanın fəzilətləri bunlar hamısı xüsusi maraq kəsb edir və Sokrat ilk dəfə etik rasionalizm prinsipini əsaslandırır. Etik rasionalizm nədir? Böyük ehtimal ki, xatırlamırsınız. Etik rasionalizm prinsipi bundan ibarət ki, fəzilət bilik deməkdir. Yəni, xeyir və ədalətin nə olduğunu dərk edən insan şər və ədalətsiz hərəkətlər eləmir və insanın da vəzifəsi bu mənada həqiqəti dərk eləməklə əxlaqi kamilliyə can atmaqdır. Yəni, Sokratın təbirincə dünya görüşsüz insan, biriksiz insan əxlaqsız insandır, əxlaqsız insan isə biriksizdir. Yəni bu iki anlayış bir-birindən sıx şəkildə əlaqəlidir. Çünki yəni belə deyə əxlaqsızlıq biriksizliyə yol açır, biriksizlik isə əxlaqsızlığa. Sokrat belə hesab edir. Və Sokratın şagirdi olan Platon isə və hətta öz tələbələrində Sokrat bu formada yəni tənqid edir. Kim ki birikləri dərk eləməyə göstərmirdi, Sokrat onları əxlaqsız və biriksiz adlandırırdı. Sokratın ən məşhur şagirdi Platon isə yeri gəlmişkən digər şagirdi dərsdən əvvəlində danışdığımız Sinoplu Diogendi. Amma ən məşhur şagirdi hər halda Platondur və Platon canla bədənin, yəni ruhla bədənin antropoloji dualizmi nöqteyi nəzərindən çıxış edir. Dualizm nə idi, kim deyər?
Yəni ruhla bədən ikili xarakterə malikdir, belə deyək. Və burada insanı insan edən substansiya məhz ruh olaraq nəzərdən keçirilir. Bədən isə ruha qarşı duran bir materiya olaraq qiymətləndirilir və ona görə də insanın ümumi səziyyəsi, onun vəzifələri, onun sosial statusu ruhun keyfiyyətindən asılıdır. Və ruhlar hierarxiyasında birinci yerdə deməli filosofların ruhları dayanırsa, sonuncu yerdə isə tiranların, zülmkar deməli zülmkar mənasında tiranların ruhu dayanır və deməli filosofun ruhu daha müdrikdir və biliyi tez dərk edir, fəzilətli olduğuna görə. Bu həm də insanın əsas səciyyəsidir, insanı heyvandan fərqləndirən əsas mövqedir. Deməli, Platonun fikrincə və insan ruhu transcendental ideyalar dünyasına istiqamətlənir. İnsanın ruhu əbədidir, insanın bədəni fanidir və bu mənada insan xarakterinin ikili olması haqqında təlim orta əsrlərdə daha sonra insana teoloji nöqteyi nəzərdən yanaşmanın, yəni dini baxışlarının formalaşmasına təsir göstərir və Platona görə ruhla bədən, deməli, onlar vəhdətdədirlər, onların vəhdəti və əksliyi insanın mövzusunun əbədi faciəviliyinin səbəbidir və bədən insanı heyvan dünyaya bərabərləşdirir, ruh isə insanı bu dünyanın fövqünə ucalır. Yəni bu mənada ruhla bədən arasında bir, belə deyək, ziddiyyət var və insanın da bədbəxtliklərinin səbəbi məhz bu ziddiyyətdir. Yəni insanın ruhunla onun bədəni arasında olan ziddiyyətlərdir və bu mənada əlbəttə ki, Platonun üstünlüyü məhz ruha verdiyini qeyd edə bilərik. Və Aristotelin təlimində, Platonun şagirdi olan Aristotelin təlimində isə insan ictimai və siyasi vücud kimi nəzərdən keçirilir və elə insanı heyvandan fərqləndirən də onun sosial təbiətidir və insanın digər fərqləndirici əlaməti isə onun zəkalı olmasıdır. Aristotel hesab edirdi ki, insan zəkaya malik olan bir ictimai heyvandır və sosiallıq, zəkalılıq insanı heyvandan fərqləndirən iki əsas məqam olaraq nəzərdən keçirilir Aristotelin təlimində. Qədim Yunan cəmiyyətinin böhran mərhələsi keçirdiyi bir dövrdə, yəni elm mərhələsində, elm fəlsəfəsində insan problemi artıq daha fərqli çalarlarla təzahür edir. Bu dövrdə insan problemi sosial və əxlaqi vəziyyətlə əlaqələndirilir, insan həyatının və eksistensial dəyərlərin itməsi ilə əlaqədar olaraq meydana çıxır bu dövr və belə şəraitdə təbii ki, fəlsəfənin intellektual terapevtik funksiyası ön plana çıxır və bütün bunlar da öz növbəsində epikürsülüyə aid formada özünü daha aydın şəkildə təzahür etdirir və epikürün təliminin hansı müddəaları vardı, kim xatırlayır? Kim epikürsülüyün nə olduğunu xatırlayır? Epikürün ideyasında hedonizm yatırdı, ancaq onun hedonizm düşüncəsi maddi dünyadan zövq almaq deyil, insanın əlindəkindən zövq almaq. Yəni, yox, maddi dünyadan zövq almaqdır. Sadəcə olaraq burada, yəni maddi dünyada insanlar rifahı əlində olanlarla kifayətlənir. Yəni bu mənanı ifadə edir. Yəni misal üçün Demokritdən fərqli olaraq, Epikürdən fərqli olaraq demir ki, biz həzz əldə etmək üçün hər şeyə yol verməliyik. Yəni deyir ki, maddi dünyadan bizim həzzimiz əlimizdə olanlarla yekunlaşır. Yəni mənəvi həzzdən danışmır. Mənəvi həzzdən danışır, amma mənəvi həzz fəlsəfədə görülür. Yəni deyir ki, insanın belə deyək, necə ki, tibb insanın bədənini müalicə edir, fəlsəfədə insanın ruhunu, qəlbini müalicə edir və yəni insanın mənəvi həzzi fəlsəfədən alınır, maddi həzzi isə onun əlində olan, yəni əlində nə varsa həmin o qidalardan, həmin o, yəni əgər insanın ancaq suyu varsa, suyu içərək insan həzz almağı bacarmalıdır epikürsülüyə görə. Ümumiyyətlə, epikürsülüyün nəzəriyyəsi, epikürün nəzəriyyəti üç hissədən ibarətdir. Kanonika, fizika və etika. Kanonika onun idrak təlimidir, fizika təbiət haqqında təlimidir, etika isə insanın davranışı haqqında, insan əxlaqı haqqında bir təlimdir və onun idrak nəzəriyyəsi, yəni ona görə kanonik adlanır ki, çünki Epikürün idrak nəzəriyyəsinin əsasında həqiqətin meyarları haqqında bir təlim dayanır və kanon isə elə ölçü deməkdir, meyar deməkdir, nümunə deməkdir və Epikür hesab edir ki, həqiqətin əsas meyarı, həqiqətin ilk meyarı duyğuların insana verdikləri məlumatlardır. Yəni, biz hər şeydə duyğularımızı arxalanmalıyıq deyə bir fikir bildirir Epikür və Epikür biliyin mənbəyi qismində
yəni zəkanı görən insanlarla qətiyyən razılaşmır, onlara qarşı çıxır və hesab edir ki, zəka tam şəkildə duyğulardan asılıdır. Hisslərlə əlaqəli olan biriyin isə qüsursuz hesab edilməsi yönündə Epikur fikir bildirir və hesab edir ki, yəni belə deyək, insanın dərk etmə prosesindəki yanılmaların səbəbi məhz zəkadır. Hisslər səhv eləmir, yalnız zəka yanıla bilir. Onun fizika təlimində, təlimli fizika hissəsində dünyaya natur fəlsəfi yanaşma, yəni təbiət fəlsəfəsi nöqteyi nəzərinə yanaşmanı müşahidə edə bilirik. Burada yəni bu problemlərin həllində Epikur Demokritin atomizm təliminin ardıcılı kimi çıxış edir və yəni Epikur hesab edir ki, kainat əbədidir, kainat sonsuzdur özündə. Bütün əşyalar isə, bütün materiya isə atomlardan və boşluqlardan təşkil olunmuşdur. Atomlar da, boşluqlar da, bunlar öz növbəsində əbədidirlər və atomlar əbədi hərəkətdədirlər. Bu hərəkət də düz xətli olsa da, atomlar bir-biri ilə toquşaraq kənara çıxmalara yol verirlər və xalis ideyalar dünyası, yəni Platonun təlimində göstərildiyi kimi bir xalis ideyalar dünyası mövcud deyil və Epikur sərt şəkildə bu ideyaya qarşı çıxır, onu müdafiə edir, yəni Platona qarşı çıxır və bu ideyanı tənqid edir, belə deyək və kainatda çox sayılı maddi dünyaların mövcud olduğunu da fərqləndirir. Nəhayət bizim üçün önəm kəsb edən etika hissəsində Epikur insanı bioloji təkamülün məhsulu olaraq qiymətləndirir. Düzdür, təbii ki, burada Darwin təkamül nəzəriyyəsi qədər geniş bir məsələlərdən bəhs olunmur. Burada sadəcə olaraq yəni göstərir ki, insan yəni təkamül üzrə formalaşıbdır və ona görə də tanrılar əxlaqi ideya kimi özü olsalar da, amma dünyəvi işlərə qarışmırlar. Yəni tanrılar tam mənada burada inkar olunur. Düzdür, materialist təlimdə Epikurun təlimi daha böyük olsun, amma yenə yəni də deməli burada tanrılar dünya işlərinə qarışması yönündə fikirlər inkar olunur. Yəni tanrıların mənəvi dünyasında yaşadıqları onların dünya işlərinə qarışmaması öz əksini tapır və əvəzində isə insan taliyyə onun özündən və şəraitdən asılı olaraq qiymətləndirilir. Yəni insan öz təlimini, öz həyatına görə, öz seçimlərinə görə özü məsuliyyət daşıyır, öz seçimlərini özü edir. Və bu mənada deməli insanın özünün məsuliyyətli olduğu qeyd olunur. Və həmçinin insanın, yəni insanın ruhu, xüsusi növ materiyadır onun təlimində, insanın ruhu bədəni kimi kafidir, fanidir və insan yer həyatına xoşbəxtliyə can atmalıdır, bu xoşbəxtlik isə həzdədir. Və həz deyəndə Epikur aydının qeyd etdiyi kimi yox, yəni hissi həzdi nəzərdə tutur. Burada daha çox yəni insanın müəyyən bir yəni ruh sağlamlığını, sevimli peşəsində məşğul olmasını, istirabın olmamasını nəzərdə tutur. Həyat norması onun üçün arzu və istəklərlə zəkalı şəkildə məhdudlaşdırılmalıdır. Təmkinlik, dinclik, müdriklik olmalıdır insanda. Yəni bu dinclik burada attraksiya mənasındadır. Və insan əlində olan şeylərlə belə deyək, özünü məhdudlaşdırmağı bacarmalıdır. Yaxşı, bəs kim xatırlayır? Demokritin təlimində, Demokritin natur fəlsəfəsindən Epikurun natur fəlsəfəsi arasında fərq nədən ibarətdir? Onların arasında fərq və oxşar tərəflər nələrdən ibarətdir? Demokratla Epikurun nəzəriyyəsi ikisi də atomik olubdur. Atomik nəzəriyyə idi. Ancaq Epikur atomlara nisbətən bir etika verir. Amma demokratdə elə bir şey yox idi. O sadəcə kainatın necə yarandığına dair müəyyən fikirlər yerləşdirirdi. Ancaq etika məsələsinə gələndə, misal üçün, Epikur deyir ki, atomların özlərinə aid sərbəst iradələri var və özləri kimi yuxarı qalxa bilirlər, aşağı inə bilirlər və s. kimi deyirdi. Buna bağlayaraq da deyirdi ki, insanın azad iradəsi var, amma demokratdə biz belə bir şey görmürdük. Yox, əslində demokratdə yəni çox elementar şəkildə olsa da var. Demokratdə əslində biz bu hedonizm haqqında danışırıq. Hedonizm ilk dəfə atomistlər formalaşdırıb. Leibniz-lə Demokrit. Sadəcə olaraq Epikur qədər yəni onların əsərləri bizə çatmayıb və
Onlar haqqında yazan adamlar da, yəni Lefkofe Demokrat haqqında yazan şəxslər, xüsusən Diogen Laertsi, yəni onların təlimində sadəcə hedonizmin müəyyən bir formada ikisini tapdığını qeyd edir. Amma ikisini də birləşdirən, yəni Lefkofe əgər tam şəkildə insanın maddi dünyada həzz almaq üçün hər şey eləməsi haqqında bəhs olunursa, Demokritdə biz görürük ki, yəni Epikürlə oxşar bir cəhətdən ibarət ki, hər ikisi deyirlər ki, insanın xoşbəxtliyi deməli onun əzablardan, yəni əsl həz əzablardan yayına bilmədi. Yəni əsas insan üçün olan budur. Yəni ona görə də əgər misal üçün insan su tapa bilirsə və bunun vasitəsilə tutaq ki, öz susuzluğunu yatıra bilirsə, yəni artıq bundan həz almağa çalışmalıdır. Və sadəcə olaraq təbii ki, yəni Epikürün atomistik təlimi daha geniş şəkildə əksini tapır. Yəni atomların daha çox xüsusiyyətləri fərqləndirir, onların qoxusu, rəngi və digər xüsusiyyətlər, yəni Demokritin təlimindən daha geniş şəkildə əksini tapır. Və ümumiyyətlə bu iki təlim arasında ən müfəssəl yanaşmanı ilk dəfə Karl Marx həyata keçirdi. Onun dissertasiya işi hətta məhz belə adlanır: Demokritin natur fəlsəfəsi və Epikürün natur fəlsəfəsi arasında fərqlər. Yəni məhz bu cür adlanır. 1839-41-ci illərdə səhv xatırlamıramsa yazıb həmin dissertasiyanı və yəni artıq bu həmin dövrə qədər Marx bir idealist kimi, Hegelci kimi çıxış edirdi, Hegelin damısı kimi çıxış edirdi və Epikürlə Demokritin baxışlarla tanış olmaq, onun ardınca Almaniyada baş verən dəyişikliklər, yəni Feuerbachın fikirlərinin yaranması və s. onlarla tanışdıq, daha sonra Fransız materializmi, Fransız Marseli fəlsəfəsi tanışdıq. Bunlar hamısı Marxın formalaşmasında xüsusi bir mərhələni tərk edir və Epikürlə Demokrit, yəni onun təlimində xüsusi bir, belə deyək, yəni materializm keçidində böyük bir önəm oynayıbdır. Buna baxmayaraq, təbii ki, Marx üçün Aristotel Yunan fəlsəfəsinin zirvəsi idi ki, bu, yəni şübhəsiz bir məsələdir. Və orta əsrlər qərb fəlsəfəsinə keçid alsaq isə, yəni orta əsrlər qərb fəlsəfəsi bildiyimiz kimi məhz xristianlığın hökmran olduğu bir mərhələdir. Xristianlıq burada bütün məsələləri müəyyənləşdirən bir amil idi və hətta bu dövrü qaranlıq orta əsrlər adlandırırlar bildiyimiz kimi. Və burada əsas diqqət insanın, insan varlığının dəf olmaz ziddiyyətlərinə yönəldilir. İnsan həm yaradılmışın tazı kimi nəzərdən keçirilir, həm digər canlılar üzərində, digər ruhlar üzərində hökmranlıq edir, həm də bütünlükdə Allahın mərhəmətindən asıldı onun taliyi ilə bağlı məsələlər. Yəni insan burada həm arzulayandır, həm şəhvətli bədəndir, həm də əbədiyyətə qovuşmaq istəyən bir candır, bir ruhdur. Və insan təbiətin ziddiyyətliyinə, çox tərəfliyinə səbəb onun özünün özünü dərk edə bilməməsidir. Yalnız ilahi vəhidə insan özünün gerçək mahiyyətini dərk edə bilər orta əsrlərdə irəli sürülən fikirlərə görə. Yəni yalnız insan sayəsində bunun mümkünlüyü haqqında danışılır, bunun mümkün olması bildirilir. Və bu dövrdə təbii ki, iki əsas mərhələ, patristika və skolastikanı fərqləndiririk. Patristika təlimi bildiyimiz kimi xristian, deməli, Avropada xristian fəlsəfəsinin, xristian dininin, belə deyək, özünün təsdiqinin ilk mərhələsidir. Kilsə ataların üstünlüyü təşkil etdiyi bir dövrdür və müqəddəs Avqustinin təliminin bütövlükdə Platon fəlsəfəsindən qaynaqlandığını deyə bilərik və Platon kimi Avqustinin də insan konsepsiyası eyni mənbədən qidalanır, yəni insan bir-birindən asılı olmayan ruhdan və bədəndən ibarətdir burada və deməli, buna baxmayaraq insanı insan edən məhz onun ruhudur. Deməli, Avqustinin təlimində ruh insanın bir, belə deyək, məxsusi immanent substansiyası hesab olunur ki, Tanrı səltənəsi, Allah səltənəti əsərində də və yaxud Allah şəhəri adlanan əsərində də məhz bu barədə bəhs edir Avqustin. Avqustindən fərqli olaraq isə ikinci mərhələnin, skolastika mərhələsinin, skolastika fəlsəfəsindən görkəmli nümayəndəsi Foma Akvinalı insan haqqında xristian təlimini əsaslandırmaq üçün ilk növbədə Aristotelə istinad edir və Foma Akvinalı hesab edir ki, insanla, insan heyvanla mələk arasında bir vücuddur, bir mərhələdir və insan ruhla bədənin vəhdətidir, amma bədənin mühərriki insanın ruhudur. İnsanın mahiyyətini də məhz onun ruhu müəyyənləşdirir. Belə bir fikir irəli sürür, deməli, Foma Akvinalı. Və Avqustinin əksinə olaraq Foma Akvinalı belə hesab edir ki, ruh və bədən heç də bir-birindən müstəqil şəkildə mövcud deyillər. Onların ikisində şəxsi vəhdətdədirlər və əgər ruh qeyri-maddi substansiyadırsa, bununla belə insan
özün son gerçəkləşməsini məhz bədən vasitəsilə əldə edir. Bəs Scholastika ilə Patristikanın əsas fərqləri nədən ibarət edir, kimi xatırlayır? Scholastika ilə Patristika arasında əsas fərq. Əsas fərq onda yatırdı ki, Scholastika Aristotellə qidalanırdılar, Patristikalar Platonla. Scholastika bir məktəb olaraq ancaq sadəcə dinin, əslində ikisi də belə baxanda ancaq Hristiyan dininin doğruluğunu sübut etməyə çalışırdılar. Amma əsas fərq isə yenə bu Aristotel və Platonun tərcihindən yatırdı. Belə deyək, bu ikinci fərq olsun. Əsas fərq budur ki, deməli Patristika mərhələsində insan ağlı ümumiyyətlə mənfi bir məfhum kimi qiymətləndirilir və bildirir ki, Allahın dərkində, Allahın başa düşülməsində insana ağıl mane olur. Ona görə də insan ağlını kənarlaşdırmalıdır, özündən çalışmalıdır ki, ağlı onun imanına və inamına təsir göstərməsin və insanın ağıl vasitəsilə Tanrını dərk edə bilməyəcəyi, Allaha dərk edə bilməyəcəyi haqqında danışılır. Amma deməli, Scholastika mərhələsində Fom Akvinalda bunun tamamilə əksini görə bilirik. Deyilir ki, insanı onun planetdə yaşayan digər varlıqlardan, canlı vücudlardan fərqləndirən əsas xüsusiyyət məhz onun ağlıdır. Və Allah insana ağıl veribsə, böyük ehtimal ki, bunu ona görə verib ki, insan ağlını istifadə edərək Allaha dərk etməyə çalışsın və ağlını bu yöndə istifadə edəsin. Buna görə də yəni Fom Akvinalının Allaha dair, insana dair təlimi bu mənada yəni həm Fom Akvinalının həm də digər Scholastik filosofların təlimi Patristika mərhələsinin təlimindən fərqlənir. Yəni ağlına dair verilən qiymət və ikinci meyar qismində isə əgər birincidə ilk növbədə ağıldan imtina yönündə fikirlər Platonun təlimi üzrə can və ruhun vəhdətindən hesab bəhs olunursa, ruha üstünlük verilirsə, Scholastika mərhələsində artıq Aristotelin fəlsəfəsi daha çox ön plana çıxdığını müşahidə edə bilirik. Yaxşı, davamiyyəti yoxlayaq. Aydın burada, Səbinə. Burada. Nurlan. Burada. Rüstəm. Burada. Kübra. Burada. Elgün. Burada. Əliyev Əli. Əliyev Əli. Mikail. İmanov Əli. Burada. Fidan İsmailova. Burada. Abdülhafiz. Amir. Burada. Aman. Ərli Fidan. Burada. Aynur. Güzel. Güney. Burada. Güzel. Nəzrin Nuralzadə. Burada. Aydan. Rüstəm var Nəzrin. Buradayım. Şamil. Burada. İsmail. Burada. Sevinç. Tural. Burada. Nazim. Burada. Yusuf. Fatimə. Solmaz. Burada mənim. Rahidə. Burada. Davud. Burada. Zəhra. Burada. Nazlı. Buradayım mənim. Tacı.
Daha sonra intibat dövrünə toxunsa, intibat dövründə insan fəlsəfəsi belə deyək, artıq yeni iqtisadi münasibətlərin, elmi biliklərin və humanizm adı almış yeni bir mədəniyyətin təsiri altında formalaşır və əgər orta əsrlərdə biz teologiya fəlsəfəsinin, dini fəlsəfənin insan problemini məhz dini mistik planda həll elədiyini görürsə, intibat fəlsəfəsi insana dünyəvi aspektə baxır və bu əsaslarda da insan problemini həll eləməyə cəhd göstərir və bu dövr fəlsəfəsində humanizm, antroposentrizm ülvi sürətdə xasdır və ümumiyyətlə intibah fəlsəfəsi humanizm pafosu, insanın azadlığı, insanın hüsusi imkanlarına inamla səcənir və ardınca gələn yeni dövrdə isə fəlsəfənin insan konsepsiyası daha çox insanın zəkalılığına, ağılına əsaslanır və yeni dövr rasionalizminin xüsusi halda antropoloji rasionalizm banisi René Descartes bildiyimiz kimi və Descartes'in fikirlərinə görə İnsan mövzuluğunun yeganə doğru göstəricisi, yeganə səhih amili məhz insanın təfəkkürüdür, ağlıdır. Və bu isə onun məşhur cogito ergo sum, yəni düşünürəmsə deməli, fikirləşirəmsə deməli mövzudan tezisində əksini tapır. Və bundan əlavə isə Descartes'in insan haqqında təlimində ruh və bədən antropoloji dualizmi müşahidə olunur yenidə və ruh və bədən deməli, müxtəlif keyfiyyətli substansiya kimi nəzərdən keçirilirlər. Descartes'a görə bədən özünə məxsus bir maşındır və əgər şuur belə deyək, bədənə təsir göstərirsə, o həm də əks təsirə məruz qalır və insan problemi klasik Alman filosoflarına diqqətlə yayınmır. Artıq dediyimiz kimi bu fəlsəfəsilik tipinin banisi Immanuel Kant'dır. İnsan problemini fəlsəfə tədqiqatının episentrinə gətirir və Descartes kimi Kant da antropoloji dualizm mövqeyində durur, amma onun dualizmi ruh və bədənin dualizmi deyil, əxlaqla təbiətin dualizmidir, yəni əxlaqi təbii dualizmidir və Kant'a görə insan bir tərəfdən təbii zərurətə, digər tərəfdən isə əxlaqi azadlıq və mütləq dəyərlərə aiddir və hissi təzahürlər dünyasının tərkib hissəsi kimi insan zərurətə tabidir, mənəviyyat daşıyıcısı kimi isə insan azaddır, amma Kant insanın əxlaqi fəaliyyətinə də böyük rol verir. Kant insanı azad və müstəqil başlanğıc, eyni zamanda özünün nəzəri və praktiki fəaliyyətini qanunverici qismində təsdiqləməyə cəhd göstərir. Bu zamanda davranışın əsas prinsipi qəti imperativ olmalıdır. Qəti imperativ isə formal daxili əmrdir, bir tələbdir və bu əmr tələb isə belə bir müddəyə əsaslanır ki, insan özü üçün məqsəddir və eyni zamanda insan özünə kafidir, yəni özü üçün yetərlidir. Ona görə də insana hətta ən ali niyyətin belə gerçəkləşməsi üçün müəyyən bir vasitə kimi baxıla bilməz, bu yol verilməzdir. Və Kant belə hesab edirdi ki, insan öz təbiətinə görə deməli şərdir, amma bununla belə insan xeyrə meyilliyə də malikdir və əxlaqi tərbiyənin vəzifəsi isə həmin meyillərin insana öncədən xas olan şərə meyillikdən deməli, üstün olmasına kömək eləməkdir və şərin öncəki üstünlüyünə baxmayaraq xeyir nişanəsi özünü insanların insanları saran, insanlara əhatə edən günah hissi vasitəsilə göstərir və ona görə də Kant belə hesab edir ki, insan əxlaqın əsasını təşkil edən günah hissindən azad deyil və Kanta görə hər şeydə haqlı olan, həmişə vicdanı sakit olan əxlaqlı insan əxlaqlı ola bilməz. İnsanın digər vücudlardan əsas fərqi onun özünü dərkə qadir olmasıdır və bu faktdan həm də təbii xasiyyət kimi eqoizm alınsa da Kant hansı formada təzahür eləməsindən asılı olmayaraq eqoizmin əleyhinə çıxır və nəhayət Hegelin insan konsepsiyasına nəzər salsaq görə bilərik ki, elə onun bütün fəlsəfi sistemi kimi rasional əhval-ruhiyyəlidir insana dair təlimi də və insanın heyvanlardan əsas fərqi deməli, Hegelin təlimində ilk növbədə insanın insanliliyini dərk edə bildiyi təfəkkürə malik olmasıdır və insan ciddi cəhdlə, Hegel ciddi cəhdlə insanı mənəvi fəaliyyətin subyekti və eyni zamanda da ümməhəmiyyətli ruh və zəkanı daşıyıcısı kimi təsvir edir və fərqdən fərq olaraq şəxsiyyət insanın özünü sonsuz, ənumi və azad vücud kimi dərkindən başlayır və sosial planda da onun təlimi metodoloji, sosioloji kollektivizmi, yəni sosialın bütün fərd üzərində üstünlüyü prinsipini ifadə edir. Və əgər insanın dərsinə bəndə dediyimiz səpkisinə, yəni fərd, fərdiyyət və şəxsiyyət səpkisinə yeri qayıtsaq, görə bilərik ki, yəni insanın bu mənada yəni üç ölçülə nəzərdən keçirilməsi sosial fəlsəfə üçün spesifikdir.
Size de başlayayım.
Demek ki, eğer fərd şəxsiyyət və fərdiyyət anlayışları nə olmasa nəzər salsaq, deyə bilərik ki, fərd insan nəslinin hər bir canlı nümayəndəsidir və fərdin yəni özünə məxsus olan müəyyən bir xüsusiyyətləri var və hər bir insan, yəni bu dünyada fərd kimi nəzərdən keçirilə bilər. İnsan isə yer üzərində keçirilir bütün canlı orqanizmlərin təbii ki, ən ali pilləsidir və eyni zamanda insan ictimai tarixi fəaliyyətin subyekti ola bilən yeganə şəxsi, müxtəlif elm sahələrinin tədqiqat obyektidir, sosiologiyanın, psixologiyanın, fiziologiyanın, pedagogikanın, tibbin və s. və fəlsəfə insan haqqındakı məlumatları ümumiləşdirir. Bu məlumatları belə deyək, mənalandırır və hər bir fərdin cəmiyyətlə əlaqələri, prosesi onun öz fərdiliyini və şəxsi muxtariyyətinin saxlanması öz növbəsində fərdiyyət anlayışında və yaxud fərdiliyi anlayışında ifadə olunur. Yəni, fərdiyyət insanı bütün digər şəxslərdən, bütün digər insanlardan fərqləndirən xüsusiyyətlərin məcmusudur, toplusudur. Və fərdilik problemi fəlsəfi fikirdə həmişə diqqəti cəlb edən məsələlərdən biridir, biri olub və bu problem insanın cəmiyyətlə münasibətlərində öz xüsusiyyətlərini, öz günlüyünü, təkrar olmazlığını qoruyub saxlaması deməkdir. Fərdiyyəti müəyyən edən mühüm əhəmiyyətə malik olan xüsusiyyətlər, yəni onun fərqləridir və əslində bu konkret bir şəxsə məxsus olan göstəricilərdən çıxış eləməklə onu bütöv hər tərəfli öyrənmək deməkdir. O bu mənaya gəlir və bu vəzifəni də həyata keçirmək o qədər asan deyil. Yəni söhbət müəyyən bir şəxsi başqalarına ayırmaqdan başlayaraq onun unikallığını formalaşması və mövzusunun müəyyən olmasına qədər davam edən bütöv bir prosesdən gəlir. Və hər bir ayrıca insanda ümumi növ xəstələrinə yanaşı eyni zamanda təbii ki, belə deyək, ümumi olan təbiətin məhsulu olan yəni əlamətlər də var və insanın orqanizminin bioloji cəhətdən təkrarlı olması, əgər genotip vasitəsilə əvvəlcədən qəti surətdə proqramlaşdırılırsa, qeyd edə bilər ki, bu proqram öz növbəsində ətraf mühitdə baş verən dəyişikliklərdən asılı olmayaraq sabit qalır. Amma fərdiliyin qorunması heç də təbiətin tələbi deyil. Eyni ilə də cəmiyyətin normal fəaliyyəti üçün, inkişafı üçün də cəmiyyətin hər bir üzvünün müəyyən qədər özünə məxsusluğu lazımdır. Və məhz cəmiyyət üzvlərinin belə deyək, rəngarəngliyi, aydın ifadə olunmuş fərdiyyətlərin mövcudluğu hər bir ictimai quruluşun, hər bir mədəniyyətin həqiqi zənginliyini təmin edən məqamdır və buna görə də insanların fərdi özünə məxsus olması sosial inkişafın qanun uyğunluğu kimi qəbul edilməlidir. Deməli, cəmiyyət bir tərəfdən insanların müəyyən bir unifikasiyasına, yəni peşə təhsil, fəaliyyət göstəricilərinə görə unifikasiyasını tələb edir, digər tərəfdən isə onların hər birinə xas olan fərdi xüsusiyyətləri inkişaf etdirmədən yaşaya bilmədiyini də qeyd eləməliyik təbii ki. Və bu mənada fərdiyyət insanın mövzusunun ictimai üsulu kimi artıq öz növbəsində çıxış edir. Qeyd eləməliyik ki, deməli, fərdiliyi anlayışı bu daha geniş bir məzmuna malikdir. Onu ayrıca insandan eyniləşdirmək olmaz. Və düzdür, ayrıca bir insanın olması fərdiliyin çıxış nöqtəsidir. Amma bu faktın özü də sübut edir ki, insanın belə deyək, fərdiyyəti, yəni fərdiliyi var, amma nəzərdə tutmalıyıq ki, ayrıca bir insanın mövzusluğu da hələ bu heç də onun fərdiliyinin keyfiyyət müəyyənliyini ifadə edən məqam kimi fərqləndirilmir. Və buradan belə bir qənaətə gələ bilərik ki, fərdilik insanlar arasında fərqlərə müncər olunmur, fərdilik insanların, şəxslərin təkrar olmazlığı ilə də bitmir və bu əlamətlər fərdiliyin yalnız bir tərəfini, əlbəttə ki, ən mühüm tərəfini ifadə edir və fərdin təkrar olmazlığı ilə fərdiyyət üstə düşməsinin başda səbəbi də bundan ibarət ki, fərdiyyəti, fərdiliyi müəyyən edərkən biz tək əlamətdən çıxış eləməklə məhdudlaşmırıq. Bu halda insanın bütöv səciyyəsi nəzərdə tutur bizim tərəfimizdən və bu da öz növbəsində, yəni belə deyək, başqa sözlə ifadə etsək bunu, fərdiyyət anlayışının məzmunca ayrı bir insanın vahid çox səviyyəli strukturunu aşkar edir və insan haqqında bunun nəticəsində biz bütöv bir təsəvvür əldə eləməyə nail ola bilirik ki, bu da əlbəttə ki, ayrılıqda bir fərd haqqında əldə elədiyimiz ayrıcaq təsəvvürdən daha geniş məzmunu ifadə edir. Və fərdiyyət anlayışı
bioloji, psixi və sosial səbəblərlə şərtlənir. Məhz bu səbəblərdə insanı biopsixososial varlıq adlandırırlar. Və bu çox tərəfli səbəbi ilə insanı məhz müxtəlif elmlər öyrənir. Yəni bioloji tərəfini biologiya, psixoloji tərəfini psixologiya, sosial tərəfini isə müxtəlif sosial elmlər, sosial bilik sahələri öyrənir və məhz buradan da aydın olur ki, fərdiyyət anlayışını aydın təsəvvür etmək üçün insanı biz bütöv bir tam kimi nəzərdən keçirməliyik və elə bir fərdiyyət anlayışın özü də rəngarəngliyin vəhdətini ifadə edir. İnsan onu təşkil edən daxili qarşı əlaqəli hissələrin vəhdətini özündə ehtiva edən məqam kimi fərqləndirilə bilər bu mənada. Və insanın fərdiyyəti öz xarakteri etibarilə müəyyən mənada nisbi qapalı bir sistemi xatırladır. Bu da o mənada, yəni o mənaya gəlir ki, fərdiyyət bir tərəfdən ətraf mühitin təsirini də ifadə edə bilir, daha doğrusu dəf edə bilir və məhz bu keyfiyyət sayəsində insan öz stabilliyini qoruyur, saxlayır. Yəni ətraf aləmində baş verən hər şey onda dəyişiklərə səbəb, yəni bilavasitə dərhal dəyişiklərə səbəb olmur. Digər tərəfdən isə fərdilik ətraf aləmin, yəni cəmiyyətin ayrılmaz tərkib hissəsidir və buna görə də yəni insan özünün bütün əlahəddiliyinə baxmayaraq ətraf mühitlə, cəmiyyətlə daim qarşılıqlı təsirdədir və məhz bu qarşılıqlı təsir insanı mövcudluğunu şərtləndirir, insanın inkişafını şərtləndirir və yəni daha konkret şəkildə ifadə etsək, məhz ictimai mövcudluq insanın hansı şərtlər daxilində yaşamasını müəyyən edir. Və fərdiyyət bütöv bir sistem olmaqla üç əsas tərəfi özündə əhatə edir ki, bunlar bioloji növün və cəmiyyətin nümayəndəsi kimi götürülən ayrıca bir fərdə xas olan ümumi cəhətlərdir, ümumi əlamətlərdir. İkinci tərəfdən ictimai münasibətlərin iştirakçısı olan insana məxsus olan xüsusi əlamətlərdir. Üçüncü tərəfdən isə insanın bioloji təşkilinin sosial əhatəsinin özünə məxsusu ilə əlaqəli olan müxtəlif fərdi və fərqli əlamətlərdir. Və fərdiyyət bu üç qrup əlamətlərin mexaniki mədmusu mənasına gəlmir. Həmin tərəflərin daxili əlaqələrinin qarşılıqlı təsirini yaratdığı vaid inteqral bütövlük kimi biz insanı nəzərdən keçirə bilərik və insanın fərdiyyəti varlığın müxtəlif formalarına münasibətdə bir mənalı deyil. Yəni başqa bir formada ifadə etsək, həm predmet formasındadır, yəni predmet dünyasına münasibətdə, həm də bioloji formada üzv aləmə münasibətdə əksini tapır. Sosial formada isə cəmiyyətə münasibətdə bu xüsusiyyətlər təzahür edir və fərdiyyətin ən ümumi cəhətləri bu mənada yəni belə fərqləndirilə bilər ki, əlahiddəlikdir bu xüsusiyyət, bütövlükdür bu xüsusiyyət, özgünlükdür, təkrarolunmazlıqdır və fəallıqdır. Və bu səbəblər bu və digər dərəcədə həm bu sadadığımız üç formada yalnız mövcud ola bilir. Və bütöv bir sistem kimi götürülən fəaliyyətin əsas xassəsi də ayrıca və təkrarolunmazlıq deyil. Onun başqa sistemi yaradıcı əlamətini məhz konkret fərdin özgünlüyü, onun özünə hakim olmaq qabiliyyəti, həmçinin təbii, sosial və mədəni münasibətlər çərçivəsində müstəqil mövcudat kimi çıxış etməsidir. Və bəllidir ki, bütün insanlar cəmiyyətdə mövcuddurlar, amma onların hər biri özünün fərdi həyatını yaşayır, yəni başqaları ilə münasibətdə müəyyən nisbi müstəqilliyə malikdir insanlar. Bu, insanlara özünün fəal yaradıcı sürətdə təzahür etdirməyə imkan verir və fərdin bu nisbi müstəqilliyi bir tərəfdən onun təkrarolunmazlığı ilə əlaqəlidirsə, digər tərəfdən isə onun insan nəsli ilə bağlayan ümumi xassələrlə şərtlənir, onlarla əlaqəlidir və hər bir fərdiyyətin nisbi müstəqilliyi insanın cəmiyyətdə oynadığı rolu rol sayəsində mümkün ola bilir və fərdiyyəti insanın ətraf aləminin tam asılı olmaması da kimi təsəvvür edə bilmərik. Əslində isə fərdiyyətin mahiyyəti ayrıca bir insanın, ayrıca bir fərdin cəmiyyətlə daim qarşılıqlı münasibətlərinə əsaslanan özgünlüyü mənasına gəlir ki, fərdiyyətin bu anlamı da, bu cür mənalandırması da onu biolojiləşdirən müxtəlif baxışları aradan qaldırmağa imkan verir və həm baxışlar iddia edirlər ki, fərdiliyi insana təbiət verir, yəni insan məhz təbiətdən fərqli digər insanlardan, cəmiyyətdə insan yalnız sosiallaşır və insan həm də insanın fərdiyyəti təkcə şuur sferası, psixoloji xüsusiyyətlərlə məhdudlaşdıran, psixologizmə qarşı çevrilən belə bir baxış bucağı əlbəttə ki, özündə, yəni səhv tərəfləri də var bunun və fərdiyyətin həqiqi elmi anlamı onun təbii və sosial xassələrinin vəhdətini ifadə edən konkret insanın xüsusi keyfiyyəti kimi götürülür tərəfimizdən ki, yeganə düzgün yanaşma hər halda yəqin bu cür qiymətləndirilə bilər. Və əlavə olaraq da yəni deyə bilərik ki,
Fərdilik insanın cəmiyyətdə mövzusunun elə bir xüsusi forma seçim nəzərdən keçirilir ki, məhz bu bunun sayəsində yəni bunun sayəsində belə deyək, hər hansı bir fərd, hər hansı bir insan yəni sosial xarakter daşımasına baxmayaraq cəmiyyətdə əli bitmir, öz xüsusi həyatını, öz müəyyən müstəqilliyini qoruyub saxlaya bilir. Yəni fərdiyyət həmişə cəmiyyətdə reallaşır, cəmiyyətdə mümkün olar, amma buna baxmayaraq fərdiyyət insanı fərqləndirən, yəni cəmiyyətin digər nümayəndələrindən fərqləndirən xüsusiyyətlərin məzmusudur. Həm də belə bir formada biz onu xarakterizə edə bilərik dediyimiz kimi. Və beləliklə də fərdiliyin anlayışı insanı təkrar olmaz və eyni zamanda ümumi, təbii və sosial xassələrin bütöv vəhdətini ifadə edən mövzular kimi nəzərdən keçirir, bu formada qiymətləndirir və insana fərdi varlığın ən dərin və özünəməxsus xüsusiyyətlərini əks etdirən konkret bir fərd halında yanaşır bu yanaşma və müasir cəmiyyətdə baş verən dərin proseslər də insan fərdiyyətinə xüsusi diqqət yetirməyi tələb edir. Yəni, indi cəmiyyətin hər bir üzvü, belə deyək, buradakı müxtəlif proseslər, əlaqələr və münasibətlər axınına cəlb olunur və bunun nəticəsində də onun həyat fəaliyyəti, onun davranışına yeni-yeni tələblər, etalonlar, standartlar verilir. Bütün bunlar isə insanların öz fərdi keyfiyyətlərini itirərək kütləvləşməsi, başqalarından heç cür seçilməməsi təhlükəsi yaradır və belə şəraitdə də insanın öz fərdiliyini qoruyub saxlaya bilməsi, o cümlədən inkişaf yetirməsinə şərait yaradılması çox çətin, eyni zamanda da çox zərur olan bir vəzifəyə çevrilir və onu yerinə yetirmək də ictimai həyatın artıq müxtəlif sferalarının müxtəlif tərəflərində insanların fərdi tövbəsinin artırılması, eyni zamanda fərdi məsuliyyətin güclənməsi və bu baxımdan yəni biz bunun vacib olduğunu qeyd etməliyik. Fərd və fərdiyyət anlayışlarından fərqli olaraq şəxsiyyət insanın sosial keyfiyyətlərinə daha çox bağlıdır. Bu anlayış əsas diqqətimiz insanlara bir-birindən ayıran özünəməxsus tərəflərə yox, onları birləşdirən ümumi cəhətlərə yetirir və bu səbəbi çox mühüm əhəmiyyətə malikdir. Yəni bunsuz insanın ictimai fəaliyyətə, ictimai münasibət növlərinə cəlb olmasının səviyyəsi və xarakterini düzgün müəyyən eləmək qeyri-mümkün demək olar ki. Bəzən fəlsəfə ədəbiyyatlarda şəxsiyyət anlayışı normativ mənada işlədilir. Yəni yalnız müəyyən tələbləri ödəyən insan şəxsiyyət hesab olunur. Bu cür yanaşma isə təbii ki, doğru hesab eləmək olmaz, çünki həmin mövqedən çıxış edəndə şəxsiyyətin müəyyənləşdirilməsi artıq subyektiv amillərə əsaslanmış olur. Və belə olanda isə istənilən adamı biz asanlıqla şəxsiyyət sırasına daxil edə bilərik. Habelə asanlıqla da istənilən insanı şəxsiyyət anlayışından kənarlaşdırmağımız mümkün ola bilər. Və bu mənada şəxsiyyət anlayışının çox tərəfli məzmuna malik olduğunu qeyd etməliyik və buna görə də yəni şəxsiyyət kimi insanı nəzərdən keçirəndə burada insanın bir bütöv kimi bir ictimai münasibətlərin tam hüquqlu bir üzvü kimi nəzərdən keçirilməsi məsələsindən bəhs edirik. Yəni burada fərqli bir yanaşmanın şahidi oluruq biz. Və bu yanaşmanı yəni fərdiyyətdən fərq kimi yanaşmadan fərqləndirən xüsusiyyətlər var. Yəni şəxsiyyətin müxtəlif səbəbləri təbiət, psixologiya, ictimai elmlər tərəfindən öyrənilir, amma xüsusi elmlər şəxsiyyəti yalnız öz predmetləri baxımından nəzərdən keçirirlər və yalnız fəlsəfə imkan verir ki, biz insana bütöv formada, çox səviyyəli formada, çox keyfiyyətli mövzular kimi yanaşa bilək. Və fəlsəfə şəxsiyyəti inteqral, zəngin təzahürlərə malik olan sosial mövzuluq forması kimi araşdırır və göstərir ki, insan özünün daxili bütövlüyü və nisbi müstəqilliyi sayəsində malik olduğu qabiliyyətləri və imkanları reallaşdıra bilir. Şəxsiyyət ictimai fəaliyyəti müxtəlif sahələrinin yaradıcı subyekti kimi nəzərdən keçirilir və o özünü müəyyənləşdirmə, özünü tənzim eləmə və özünü təkmilləşdirmə kimi yüksək keyfiyyətlərə malikdir. Şəxsiyyəti səciyyəndirən cəhətləri araşdırarkən isə onun daxili adama malik olması xüsusilə qeyd olunur ki, əslində bu keyfiyyətinə görə də heyvanlardan və cansız təbiət nabitlərindən insan məhz seçilir, fərqlənir və şəxsiyyətin daxili aləm anlayışı müxtəlif tərəflərə aid edir. Onun məzmununa, fərdi emosiyalarına yanaşır, ətraf dünyanın rəngarəng formalarda inkişaf etdirilməsi daxildir və şəxsiyyətin daxili aləmində onun düşdüyü konkret şəraitin təhlil üsulları əsas yeri tutur. Məhz bu və yaxud da ki, digər sosial situasiyanı burada ona təsir göstərən amilləri araşdırmaqla şəxsiyyət özünü real vəziyyətə qovuşması üsulunu və səviyyəsini müəyyənləşdirir və nəzərdə tutmalıyıq ki, onun emosionallığı ətraf dünyaya yaradıcı münasibəti nə qədər yüksəkdirsə, baş verməkdə olan proses və hadisələrə cavab olmasa bir o qədər
tam xarakteri daşıyabilir, bir o kadar dolğun xarakteri daşıyabilir. Məhz bu mənada biz şəxsiyyəti xarakterize edə bilərik. Yəni qısa bir formada ümumiləşdirsək bütün deyilənləri fərd anlayışı istənilən insan nəslinin nümayəndəsinə aid olan bir anlayışdır. Fərdiyyət insanı digər insanlardan fərqləndirən, digər cəmiyyətin digər nümayəndələrindən fərqləndirən xüsusiyyətlərin məcmusudur. Şəxsiyyət isə insanın cəmiyyətdə oynadığı sosial rollardır. Yəni ən ümumi şəkildə, ən ümumi formada məhz bu cür ifadə edə bilərik. Fərd, fərdiyyət və şəxsiyyət anlayışlarının ki, mühazirədə daha ətraflı şəkildə bu anlayışlarla tanış olacaqsınız. Dərsimiz bu qədər. Kimdəsə suallar varsa, buyurun. Yox, əgər heç kimin sualı yoxdursa, elə isə sağ olun, növbəti dərslərdə görüşənə dək. Sağ olun, ağlarım, əlim. Sağ olun. Sağ olun. Sağ olun. Təşəkkür edirəm.